Azərbaycan Respublikasının Baş Prokurorluğunda dəyişikliklər edildikdən sonra tərtər işinə yenidən baxılması ilə bağlı qərar verilib. Qeyd edim ki, tərtər işi həm şəxsən Baş Prokurorun, həm də Baş Prokurorun birinci müavini Elçin müəllimin nəzarəti altında bu hadisələrə baxış bucağı dəyişdirilib. Baş Prokurorluğun açıqlamasına görə, tərtər işi üzrə zərər çəkənlərin sayı artıq 400 nəfərdən çoxdur. Sevindirici haldır ki, bu şəxslərin bir çoxları barəsində Baş Prokurorluq tərəfindən işlərin yenidən araşdırılması zamanı ədalətli qərarlar qəbul olunub. Publiki az xəbər verir ki, bu sözləri Global İnfazi açıqlamasında hüquq müdafiəçisi Çingiz Gənizadə tərtər işi ilə bağlı bəraət qazanan şəxslər haqda danışarkən deyib. O bildirib ki, aparılan proseslər onu göstərir ki, bu işin araşdırılması üçün prokurorluq öz üzərinə düşən vəzifəni layiqincə yerinə yetirir. Sual yaranır, bəraət alan şəxslərin haqsız yerə həbs edilmələri ilə bağlı hansı hüquqi addım atmaq imkanları var? Vətəndaşın haqqıdır ki, ona dəyən zərərlərin ödənilməsi ilə bağlı aidiyyatı quruma müraciət etsin. Bəraət almış şəxslərin hər biri bu addımı ata bilər və bundan ötürü də Azərbaycan Respublikasının Maliyyə Nazirliyi müəyyən miqdarda bu vəsaiti ödəyəcək. Ödəniləcək məbləğ isə məhkəmənin öhdəsinə buraxılır və məhkəmə qaldırılan iddialar əsasında faktlar araşdırıldıqdan sonra təzminatın həcmini müəyyən edir. Gənizadə bildirib ki, tərtər işi sıradan bir cinayət işi deyildi. Bu, milli və bir əxlaq məsələsi idi. Tərtər işi ilə bağlı baş verən hadisələr, insanlara qarşı törədilən zülmlər, vəhşiliklər, qanunsuz hərəkətlər, qanunsuz həbslər və barələrində qanunsuz hökm çıxarılmalar Azərbaycan hüquq mühafizə orqanları üçün o qədər də baş ucalığı gətirən hal deyildi. Hesab edirəm ki, hazırda Azərbaycan Respublikasının Baş Prokurorluğu, hüquq mühafizə orqanları həm də üzərinə düşən bu ləkəni təmizləməklə məşğuldur. İnsanlar da bu addımı ürəkdən alqışlayırlar və bu prosesin davamlı olacağına inanırlar.